Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar. Bugün təmas xəttində və Sosial Tədqiqatlar Mərkəzinin internet televiziyasında hamınızı xoş gördük. Kifayət qədər maraqlı mövzularla bugünkü gündəmi əhatə eləməyə çalışacağıq. Əslində, bilirsiniz ki, son dönəmlər Azərbaycan siyasi sistemində bir xeyli yeniliklər əldə olunubdur. Müxtəlif baxışlar var və müxtəlif sosial, ictimai siyasi təlimlər bizi başqa bir məsafələrə daşımaqdadır. Və burada fikir müxtəlifliyi meydana çıxır. Bizim siyasi sistemimiz, gedişatımız, demokratiya və insan haqları sahəsində atdığımız addımlar və bütövlükdə dövlət siyasi sisteminin, quruluşunun, yanaşmaların bugünkü nöqteyi nəzərdən hansı müstəvidə yer almasını da müzakirə edəcəyik. Və kifayət qədər maraqlı mövzularla bugün biz sizə müraciət edəcəyik. Dəyərli dostlar, bizim qonağımız Fəlsəfə elmləri doktoru, professor Əbülhəsən Abbasov. Əbülhəsən, mənim xoş gördük sizi. Çox maraqlı günlərdən keçirik, bayaq da dedim. Həm növbəti bir minilliyə başlamışıq, üçüncü minilliyə. Özünün başqa cür dəyərləri var, özünün başqa cür siyasi yanaşmaları var və hətta texniki baxımdan da yanaşsaq bir balaca tətbiqlər də çox fərqlidir. Və istər-istəməz insan həyatına başqa bir formada təsir göstərməkdədir. Əvvəlki insanlar kimi yaşamır insanlarımız. Həm də siyasət də bu cürdür, əvvəlki kimi deyil. İstər texnik olsun, istər düşüncə olsun, tərzlər də dəyişibdir. Və bu dəyişiklik içərisində mütləq şəkildə dəyişən, yeni tendensiyalar uyğunlaşan bir Azərbaycan var. Və hamımızı bu fikir həmişə qayğılandırır. Bəs bizim sosial-siyasi baxışlarımızdakı, düşüncələrimizdəki daha hansı nəzəriyyələr olmalıdır ki, gedişat bizi haraya aparmalıdır ki, insanlar biraz razı qalsınlar və bütün bu sistemdən gələcəyə yönəlik baxışlarda ən azından mənfi yox, müsbət tendensiyalar yer alsın. Bu kimi məsələləri istəyirəm ki, bugün müzakirə edək və elə konkret olaraq ilk sualımı bu formada ünvanlamaq istəyirəm ki, siyasi sistemin təşəkkülü çox vacib bir məsələdir. Ümumiyyətlə, cəmiyyətin əsas problemi də bu hesab olunur, bəlkə də ümumiyyətlə götürəndə. Elə o baxımdan siyasi sistemin vacib elementlərindən biri hesab olunan partiyalar üzərində istəyirəm başlayaq fikir mübadiləsi aparmağa. Çünki bir partiyalı sistemindən çıxıbdır bizim cəmiyyət. 30 il əvvəl SSR-nin süqutu yeni siyasi düşüncəni və dünya görüşü meydana çıxardı. İndi isə bizə maraqlıdır. Azərbaycan xalqı partiyalaşa biləcəkmi? Partiyalaşa bildimi? Niyə partiyalaşa bilmədi? Yaxud da bundan sonra partiyalarla bağlı siyasi düşüncədə, siyasi təşəkküldə bu istiqamət nə cür olmalıdır? Çünki biz baxırıq, qonşu Türkiyədə siyasi sistem tərkib səs kimi partiyalar böyük rol oynadı və dövlət idarə etməsinə də çox böyük bir hədiyə vermiş oldu. Amma bizdə sanki doğrudan da bu vətəndaş və siyasi sistem partiya arasında böyük bir qopuqluq var. Bu situasiyaları istəyirəm ki, müzakirə edək. Partiyalaşma bizim cəmiyyətdə baş verəcəkmi? Çox maraqlı, aktual sualdır. Ümumi götürdükdə bizdə bu partiyalaşma artıq bir 3-10 illiyə yaxındır gedir partiyalaşma. Yəni, buna görə biz deyə bilərik ki, Azərbaycanda çox partiyalıq şəraiti var. Baş, təbii. Ancaq çox partiyalıq sistemi var deyəndə bir xeyli ehtiyatlanmalıyıq. Niyə görə? Çünki söhbət sistemindən gedirsə, artıq o struktur funksional kontekstdə bu tərkib elementləri, onların koordinasiya əlaqələrini daha belə mükəmməl, müəyyən qanuna uyğunluqlar səviyyəsində qarşılıqlı əlaqəsi oturuşmuş olur. Bizdə hələ o, yəni, sistem var demək biraz çox çətindir. Onu sistemə doğru rəlləyişlər var, ancaq onlar çox ağır gedir. Bunun da bir mühüm səbəbi, bu, yəni, çox partiyalıq şəraitindən sistemləşməyə doğru gedişatın bir mühüm tərəfi ümumiyyətlə nəzəriyyə ilə bağlıdır. Biraz da açıqlasaq, metodologiyalarla bağlıdır.
bu sistemləşmənin fəlsifəsi ilə bağlıdır, elmlə bağlıdır. Ədalət naminə deyim ki, bax, bu haradasa səhv eləmirəmsə 95-ci ildə bu Heydər Əliyev müsahibə verəndə xarici müxbirlərə mən onu özüm izləmişəm. Orada belə suala cavab olaraq o müxalifətlə bağlı sual verdilər. Ümumiyyətlə belə bu siyasi təşkilatlarla bağlı. O orada o cavabda bir mühüm məqamı vurğuladı ki, yəni mən özüm prezident olaraq, yəni prezidentdir. Hələ anlaya bilmirəm ki, bunların nəzəriyyəsi nədən ibarətdir. Yəni nəinki özləri də qeyri-müəyyənlik içindədir. Yəni bu nəzəriyyə bəlli olan da bilinir ki, məsəl üçün əsas ideyalar, prinsiplər, aparıcı imperativlər, sonra cəmiyyətlə, dövlətlə, xalqla və s. xarici aləmlə münasibətlər necə qurulur? Yəni bu məsələlər açıqdır. O çox ciddi, əslində bir ciddi mesaj idi ki, o partiya liderlərinə, partiya işi ilə məşğul olan adamlara ki, yəni bax sizi əksas nöqsan budur. Bu məsələlərə ciddi diqqət yetirin. Təəssüflər olsun ki, demək olar ki, o məsələ, o ortada qalan o məsələ, nəzəriyyə məsələsi, metodologiya məsələsi, bunlar həll olunmamış qaldı. Fakti ki, indi məndən inciməsinlər, demək olar ki, əksər partiyaların elə laf o aparıcılığa iddia eləyənlərdir və digərlər mükəmməl həm ölkə daxili, həm ölkədən xaricdə qəbul olunmuş, oturuşmuş, belə deyək, nəzəriyyələri yoxdur, proqramları yoxdur. O ayrı-ayrı belə keçici sözlərlə, dəbdə olan ifadələrlə, nəsə tekst tərtib eləyib, demokrasiya, insan haqları, liberal dəyərlər yığımından belə o dəbdə olan sözlərdən toplu hazır. O hələ nəzəriyyə deyil. Bu problem digər o praktiki müstəvilərdə də çox böyük fəsadlar yaradır. Nəinki belə deyək, iqtidar müxalifət arasında. Hətta elə o müxalif düşərgənin özünün belə deyək, özlərinə bir-birinə münasibətdə, özlərinlə bir-birinin qarşılıqlı əlaqəsində bu özünü göstərir. Fikir vermişsə bu 10 illiklərdə dəfələrlə birləşmə yaradıblar. Koalisiyalar yaradıblar və s. böyük təmtəraqlı adlar altında. Ancaq fakti ki, uzun ömürlü olmuyor, fakti ki də cəmiyyətə də, dövlətə də belə bir fayda, xeyir verməyib. Kökü həmən oradadır. Kökü oradadır. İndi o mən siyasətçi olmasam da, indi o siyasət elmi ilə məşğul olan adam kimi, bir filosof kimi, eyni zamanda bax bu məsələ ilə qayğılanmışam. Hətta mənim rəhbərliyimlə iki yoldaş namizədlik, indi fəlsəfə doktoru deyirlər, bir də bir nəfər də doktorluq müdafiə eləyib, elmlər doktoru. Yəni ki, bu siyasi təşkilatlanma məsələləri ilə bağlı. Bunu da məqsəd yönünü mən vermişdim ki, müəyyən cəmiyyətimizə, dövlətimizə kömək olsun da bu siyasi... Heç olmasa nəzəriyyə müəyyənləşdin Azərbaycan dilində. Bəli, siyasi mühitdə o fəallıq göstərmək istəyən aktorlar, o figurantlar, heç olmasa hazır materialdır, nəsə götürsünlər, istifadə eləsinlər. Əfsuslar ki, o baxımdan da onlar belə o ortada olan materiallardan da qidalana bilmir. Hələ mən demirəm ki, mən özüm də xeyrək yazmışam o siyasi təşkilatlanmaya dair müxtəlif aspektlərini və s. İndi ona görə bu məsələ bugün özünü həm də bax bu elan olunmuş islahatlar məsələsində də göstərir.
fikir verirsinizsə, məsəl üçün, bu ölkə olaraq aydındır ki, söhbət həqiqətən də fayda verici, köklü, sistemli islahatlardan gedirsə, bunun əsas aparıcılardan böyük bir layı, həll edici layı siyasi partiyalar, siyasi təşkilatlar olmalıdır. Ancaq özünüz də açıq-açıq görürsünüz və günbəgün biz bunu izləyirik. Siyasi partiyalar hərəsi, deyir, hərəsi bir nəğmə oxuyur, sözündür. Bəziləri elə əvvəlindən indiyə qədər, yəni belə deyək, yox heç bir islahatdan söhbət gedə bilməz. Bu baş tutan deyil, bu baş aldatmadır, bu nə bilim belə növbəti bir hardasa belə deyək, ictimai şuura yönəlik bir üsuldur və s. Bir qismi hansısa formada dəstəkləyirlər, ancaq addımları o nəzəriyyə olmadığına görə addımlarında o effektiv dəstəyi verə bilmirlər. Bu siyasi yetişkinliyin olmamasından bağlı, yoxsa siyasi savadsızlıqla bağlıdır bu? Çünki bayaq sual verəndə də indi siz danışandan sonra bu anlayışları artıq ayırmaq lazımdır. Niyə? Xalqın partiyalaşma məsələsindən əvvəl birinci partiyanın özü partiya olmalıdır ki, bu problemlər həll olunsun. O baxımdan siz daha yaxşı onu qiymətləndirərsiniz ki, yəni birinci növbədə obyektiv yanaşma budur ki, nəzər problemi var. Ondan sonra da partiyaların nifasında artıq bu problem özünü qabarıq şəkildə göstərir.